Bitcoin BTC icması Bitcoin'in en kiçik vahidini artıq Satoshi əvəzinə birbaşa bir Bitcoin kimi təyin etməyi təklif edən layihəni müzakirəyə başlayıb. Bitcoin inkişaf etdiricisi John Carvalho tərəfindən təqdim olunan BIP-177 təklifi Bitcoin'in indiki istifadə sistemində olan çaşdırıcı onluq quruluşunu aradan qaldırmağı hədəfləyir. Təklifə görə indiki bir BTC yeni sistemdə 100 milyon Bitcoin'in bərabər olacaq. Beləliklə, Bitcoin dəyərləri bundan sonra onluq kəsirlərlə deyil, birbaşa tam ədədlərlə ifadə olunacaq. Hazırda ən kiçik Bitcoin vahidi Satoshi və ya Sat kimi tanınır və bir Bitcoin tam olaraq 100 milyon Satoshiyə bölünür. Yeni təklifə əsasən isə Satoshi ifadəsi istifadə olunmayacaq, birbaşa əsas vahid Bitcoin adlandırılacaq. Lakin BTC valyuta kodunda heç bir dəyişiklik edilməyəcək və bir BTC əvvəlki kimi 100 milyon əsas vahidə bərabər qalacaq. Bu sayədə istifadəçilər həm köhnə, həm də yeni göstərim üsullarını seçə biləcəklər. Təklifə məşhur şəxslərdən dəstək gəlməyə başlayıb. Twitterin keçmiş CEO-su və tanınmış Bitcoin tərəfdarı Jack Dorsey High platformasında qısa və aydın paylaşım edərək sadəcə BIP-177 yazmaqla təklifə dəstəyini göstərib. Əgər bu dəyişiklik qəbul olunarsa, Bitcoin'in çaşdırıcı olan onluq kəsir hesablamalarının sona çatacağı vurğulanır. Lakin bu, Bitcoin'in ümumi təklif olunan həcmi olan 21 milyon bitçiyə təsir göstərmir, yalnız göstərim formasında yenilik edir. İcma isə təklifin gətirəcəyi rahatlıqları və mümkün riskləri müzakirə etməyə davam edir.